Proqramlaşdırma sahəsi yeni başlayan dövrlərdə proqram təminatçıları hər bir layihə üçün sıfırdan kod yazırdılar. Sonra gördülər ki, layihənin daxilində bir çox funksiyalar təkrarlanır. Onlar hər dəfə eyni kodları yazmalı olurlar. İşlərini asanlaşdırmaq istəyənlər bu təkrarlanan kodları ayrıca fayllara ayırdılar və hər layihə üçün sadəcə kodu oradan kopyalayıb istifadə etməyə başladılar. Aralarında bəzi proqramçılar düşündü ki, əgər mən hər dəfə layihələrimdə təkrar-təkrar eyni kodları yazmağa məcbur oluramsa, yəqin digər developerlər də belə situasiyalar yaşayır. Bəlkə mən öz hazır kodlarımı onlarla da paylaşım. Beləliklə, ilk kitabxanalar məhz bu şəkildə yarandı. Step IT Akademiyasının təqdimatında bugün kitabxana və frameworklərdən danışırıq. Müəyyən limitli missiyaları olan və açıq paylaşılmış kodlara kitabxana, yəni library deyilir. Developer layihədə standart bir funksiya yaratmaq lazım olanda artıq o həmin kodu sıfırdan yazmır. Bu işi görən library-ni tapır və öz yazdığı kodun içinə əlavə edir. Nəticədə yaradılan layihənin bünövrəsi və əsas hissəsi bu proqramçı tərəfindən yazılır. Standart funksiyalar üçün isə kitabxanalardan istifadə olunur. Library-nin nə olduğunu anladıqsa indi keçək frameworklara. Kitabxanalar proqram tərtibatçılarının işini dəfələrlə asanlaşdırdı. Layihəni yaradırsan və içinə library-lər yerləşdirirsən. Daha sonra sual yarandı. Biz oradan bura gətirib hazır kodu öz kodumuzun içinə yerləşdiririksə, niyə əksinə edib öz kodumuzu hazır kodunun içinə yazmayaq? Axı proqramların çoxu sadəcə bir neçə tipə bölünür. Eyniləşmə tərəfi çoxdur. Əsas fərq kontentdə və qismən işləmə modelində olur. Niyə hər tip proqram üçün hazır formalaşmış kodlar olmasın? Bu andan sonra da frameworklər yaranmağa başladı. Artıq sən layihənlə uyğun olan hazır bir arxitekturanı tapıb kopyalayırsan və bununla da işin 90% artıq hazır olur. Geriyə qalır onun spesifik məqamlarını əhatə edən 10% kodu yazmaq. Təbii ki, burada dediyimiz rəqəmlər heç təxmini də deyil. Layihədən layihəyə, situasiyadan situasiyaya dəyişir. Lakin əsas məqam ondadır ki, frameworklar sayəsində vaxta qənaət yarandı. Məsələn, sən internet mağaza saytı yaradırsansa, buna uyğun frameworku götürürsən və içinə saytın özəl funksiyalarını yazırsan. Əvvəllər səndən 7-8 ay vaxt tələb edən işi indi framework sayəsində ən geci 1-2 ay ərzində hazır edə bilərsən. Amma burada da vacib bir məqam var. Hər bir framework bir hazır arxitekturadır. Onun üzərində yalnız onun növünə uyğun layihə yarada bilərsiniz. Əsaslı dəyişiklik etsəniz, bütün sistem dağılacaq. Bir bina tikintisi kimi düşünün. Əvvəllər siz qum, sement və armaturlardan istifadə edib binanın gövdəsini yaradırdınız. Sonra kərpiclərlə mərtəbələrin divarlarını hörürdünüz. Boruları və elektrik naqillərini çəkirdiniz və kosmetik işlərdən sonra bina istifadəyə hazır olurdu. İndi təsəvvür edin ki, library-lər hazır eyvanlardır. Onları əldə edib qaldırıb binanın pəncərə hissələrinə yapışdırırsınız və hazırdır. Bu metaforada frameworklər isə 100-200 metrlik beton karkaslardır. Onu da hazır alırsınız və sahib olduğunuz əraziyə gətirib yerləşdirirsiniz. Binanın divarları da hazırdır, eyvanları da var və hətta içində su boruları və elektrik naqilləri də tam hazır qoşulub sizə təqdim olunub. Qalır bircə qapı pəncərə yerləşdirmək və boyamaq. Amma siz bu binanın əsas sütunlarını söküb özünüzə uyğun dəyişmək istəsəniz, bütün konstruksiya dağılacaq. Və ya bina 13 mərtəbəlidirsə, siz ona 5 mərtəbə daha əlavə etmək istəsəniz, ciddi problemlər yaranacaq. Adındakı frame, yəni çərçivə sözü boşuna deyil. Siz framework ilə işləyərkən sizin layihəniz müəyyən çərçivələrlə limitlənir. Odur ki, siz artıq bir proqram tərtibatçısı kimi özünüz yaxşı bilməlisiniz ki, hansı layihədə library istifadə etmək olar, hansında framework və nəhayət hansı layihədə kodu sıfırdan yazmağa dəyər. Əgər bilmirsinizsə, yenə də problem deyil. Step IT Akademiyası bu mövzuda sizə kömək ola bilər. Videonun açıqlama qismində sizin üçün link bölüşəcəm. Daxil olub maraqlana bilərsiniz. Kanala abunə olmaq və bildiriş İşləri açmaq isə yaddan çıxmasın. Hey! Sağda gördüyün bu videoda sənə maraqlı ola bilər. Məncə mütləq izləməlisən. Kanala abunə olmaq isə yaddan çıxmasın.